vətəndaş olaraq bu insanı icazə verir ki, mən Elvin Abbasovdan öz rəhbərinə çatdırım. Kanalımıza müraciət edən Rəsul Ağayev bildirir ki, onun qohumu Niyaməddin Nərmanov məşğulluq mərkəzinə müraciət edərək özünə məşğulluq layihəsinə qoşulub. Məşğulluq mərkəzinin əməkdaşı İlham Dünyaməliyev məsələ ilə əlaqədar vətəndaşın evinə yoxlanış komissiyası göndərib. Lakin sakinin bildirdiyinə görə komissiya mal qaranan şəraitini yoxlamaq əvəzinə onun evinin su xəttinə fikir bildirib. O şikayəti ondan ibarətdir ki, 9 ayından əvvəl özünə saatlı rayon məşğulluq mərkəz tərəfindən özünə məşğulluq layihəsinə qoşulub. Amma təəssüflər olsun ki, məşğulluğun işçisi Dünyaməliyev İlhamın evinə yoxlama komissiyası göndərib. Yoxlama komissiyası göndərəndə bunun evin heyvandarlığın, heyvanın şəraitini yoxlamaqdan ötürüb heyvan ayağı yolunu çəkib, hamamı çəkib. Hamamın qabağında qardaş, şey olmaq, krant olmalı. Sizə çəkiş zamanı nə dedi şey? Hamam ha, bu insan, bu İlham Dünyaməliyev, vətəndaşın şəxsi mənafiyi ilə, maddi maraqlarına oynayaq, şəxsi ləyaqəti ilə oynayaq, bu insan sizə ki, baş prokurorluğa məlumat verir, İlham Dünyaməliyev deyir ki, səhəb şikayət üçün səhəb işləyəcəm. Vətəndaş əlavə edir ki, Elvin Abbasov Niyaməddin Nərmanovu məhkəməyə verib. Bu günlər Respublika prokurorluğuna mənim tutuqlar Elvin Abbasov mu şikayətə verib. Elvin Abbasov kimsə saatdan gəlib, Sabirabaddan gəlib bura at oynarsan, sən saatlı cəmatı bura azad demokratik ölkədə öz hüquqlarını. Bu günləri Elvin Abbasov məclis məhkəməyə verib, prokuraturaya verib. Bu ilə baxmayaq, vətəndaş, sən Elvin Abbasovla nə istəyirsən, fikrin nədir? Heyvanlarımı versin. Heyvanlarımı versin. Bu insan üç yaşlı uşağı var, bu günlərə gedib bu insan özünü asmaq istəyirdi. Kəndimə dedim, xala oğlu, lazımdır, şikayətini mən sənə həll edəcəm. Xala oğlu kimi dalında, azad demokratik ölkədə öz hüquqları o deməz. Əcəb versən? Bu vətəndaş olaraq bu insanı icazə verir ki, mən Elvin Abbasovdan öz rəhbərinə çatdırım. Müdafiə edirəm. Şikayətim odur ki, mən dəfələrlə Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sahil Babayevə məktub yazsam, mən vətəndaş olaraq 200 dəfə məktub yazacağım. Şəxsən mən vətəndaşın məktubuna cavab vermir, məktubdan irgənir. Şikayətim odur ki, ölkə rəhbərliyindən olur ki, ölkə rəhbərliyindən şikayətim odur ki, Elvin Abbasov kimləri bu strukturdan, dövlət məşğulluq xidmətindən, dövlət məşğulluq xidmətindən Mustafa Bəsbəylə tapşırılsın ki, bu insanın məşğul orqanlarına silsinlər. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu işin araşdırılmasını xahiş edir. Hörmətli cənab prezident, İlham Dünyaməliyev öz haqsızlığını vətəndaşa məddi məraqlarına subut olaraq bildirir ki, bu insana heyvandamın əvəzinə ayağı yolunu çəkdim, hamamı çəkdim. Hamamın qabağında bugünkü gündə ki, şey olmaq, kant olmalıdır. Bu insanda nə olur? Fikrim ondadır ki, bu günlər Sağlıqlı rayonunda Elvin Abbasovdan çox şikayətlər gedib, müxtəlif insanları şikayətlə qorxuzlanaraq bu insan şəxslərinin özünü dəfələrlə məhkəməyə, İlham Azda rayon məhkəməsindən verilib, İxtiyar Abbasovun məhkəməsinə. Yəni, fikrim ondadır ki, bu günləri Sağlıqlı rayon məşğulluq mərkəzində qanunsuzlar Elşən Həsənov, bu günləri şikayət odur ki, Elşən Həsənov hüquqşünası olub, məhkəmə sistemində işləyib 70-ci maddəsində CS-dən bu insanın işdən çıxarılıb. Nətər olacaq, bir hüquqşünas gəlib iqtisadçı şöbətə məşğulluq orqanlarına işləyir. Bu insan ola bilər ki, demək ki, Əmək və Əhalinin Sosial Müdafiə Naziri Dövlət Məşğulluq Xidmətində korrupsiyonu adamlarla əməli var ki, bu adam işləyir.